Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Haber verdiğimiz kimi, Azerbaycanın Qarabağ bölgesinin Əsgəran rayonunda Rusya sülhməramlılarının daha bir müşahidə məntəqəsi bağlanıb. Haber verir ki, siyasi şərhçi Asif Nərimanlı bu məsələyə münasibət bildirib. Politolog Xankəndiyə nəzarətin Azərbaycanda olduğunu qeyd edib. Rusya sülhməramlıları Qarabağdakı məntəqələrini ləğv edir. Bugün Xocalıda, daha öncə isə keçmiş Ağdərə və Əsgəran rayonlarında, o cümlədən Şuşa istiqamətindəki postlar götürülüb. Bunun fonunda Rusya hərbi təyyarəsinin Füzuli hava limanına eniş etməsi haqda məlumatlar da hərbi inventarın Azərbaycan ərazisindən çıxarıldığı deməkdir. Antiterror tədbirlərindən sonra Qarabağdakı vəziyyət sülhməramlıların ümumiyyətlə nəzarət zonasının qalmadığını deməyə əsas verir. Çünki az sayda erməni sakinləri Xankəndində qalıb və sülhməramlıların müvəqqəti fəaliyyəti bu şəhərdə ola bilər.